Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq Dövlət Sərhəd Xidmətində əməliyyat keçirib. Bu barədə DTX-nın rəsmi saytı məlumat yayıb. Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən həyata keçirilmiş bircə əməliyyat istintaq tədbirləri nəticəsində Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin vəzifəli şəxslərinin qanuna zid əməllərinin qarşısı alınıb deyə məlumatda bildirilir. Dövlət Təhlükəsizlik Xidməti hazırda araşdırmalarını davam etdirdiyini və ictimaiyyətə əlavə məlumatlar verəcəyini vurğulayıb. Baku Postun əldə etdiyi məlumata görə əməliyyat zamanı Lənkəran, Neftçala və Xaçmaz rayonlarının sahil mühafizə idarəsinin rəisləri də saxlanılıb.